Son iki günde Azərbaycan ərazisində iki nəfər minaya düşüb. Onlardan biri Azərbaycan ordusunun hərbi qulluqçusu əsgər Cavadov Rəşad Fərzəlioğlu mina partlayışı nəticəsində həlak olub. Digəri Azərbaycan Respublikası Mina Təmizləmə Agentliyinin əməkdaşı 1974-cü il təvəllüdlü Sultanov Azər Əlioğlu isə müxtəlif dərəcəli bədən xəsarətləri alıb. O işğaldan azad edilmiş Cəbrayıl rayonunun Mehdili kəndi ərazisində mina partlayışına məruz qalıb. 27 sentyabr tarixindən aparılmış əməliyyat axtarış tədbirləri zamanı 13 milyon kvadratmetrdən çox ərazi yoxlanılıb. 117 kilometrdən çox yol mina və partlamamış hərbi sursatlardan təmizlənib. 282 tikili yoxlanılıb. Bu ərazilərdən 8 mindən çox piyada və tank əleyhinə mina, 3 mindən çox partlamamış hərbi sursat, 46 mindən çox partlamış mərmi və digər hərbi təyinatlı əşyalar aşkar olunub. Bunu Azərbaycan ərazilərinin minalardan təmizlənməsi üzrə Milli Agentliyin mətbuat katibi Səbinə Sərkərova deyir. O, 97 mindən çox mülki şəxsin də partlayıcı sursatların təhlükəsinə dair marifləndirildiyini bildirib. Səbinə Sərkərova Anamanın hazırda gördüyü işlər barədə də məlumat verib. Dərdər rayonunun Çaylı kəndindən Damış kəndinə çəkiləcək avtomobil yolunun, Dərdər rayonu ərazisindən Çaylı su qovuşan suvarma kanalının və ətrafının, Dərdər rayonu ərazisindən su qovuşan kəndinə çəkiləcək elektrik xəttinin keçəcəyi ərazinin Ağdam rayonunun Əfətli kəndi ilə rayon mərkəzinin birləşdirən avtomobil yolunun kənarında keçən kommunikasiya xəttlərinin mina və partlamamış hərbi sursatlarının təmizlənməsi əməliyyatları davam edir. Eləcə də Ağdam, Zənginat və Qubadlı rayonları ərazisində əkin sahələrinin təmizlənməsi və Füzuli Şuşa avtomobil yolunun Bərdə Ağdam və Füzuli Zəngilan dəmir yol xəttlərinin mina və partlamamış hərbi sursatlarının təmizlənməsi əməliyyatı həyata keçirilir. Qeyd edək ki, Azərbaycanın işğaldan azad olunmuş ərazilərinin minalardan və partlamamış hərbi sursatlardan təmizlənməsi prosesi davam etdirilir. İşlərin daha intensiv icrası üçün Prezidentin fərmanı ilə ərazilərin minalardan təmizlənməsi üzrə Milli Agentliyin əsasında publik hüquqi şəxs statuslu Azərbaycan Respublikasının Mina Təmizləmə Agentliyi yaradılır. Artıq yanvar ayının sonlarında yeni agentliyin nizamnaməsi hazır olacaq və qurum dövlət qeydiyyatına alınacaq. Agentliyin maddi-texniki imkanlarının genişləndirilməsi, eləcə də şəxsi heyətin mərhələli şəkildə artırılması nəzərdə tutulur. Hazırda ilk mərhələ olaraq 120 müdavim üçün əsas mina axtarma və döyüş sursatlarının təmizlənməsi kursu həyata keçirilir və ilin sonuna qədər hər ay 120 müdavim mərhələli şəkildə belə təlimlərə cəlb olunacaq. Sonda akkreditasiyadan keçmiş müdavimlər sahədə mina təmizləmə əməliyyatlarına cəlb olunacaqlar. İşğaldan azad olunmuş ərazilərin minalardan təmizlənməsinə Müdafiə Nazirliyinin istehkamçıları, o cümlədən Türkiyədən gəlmiş 130 nəfərdən ibarət heyət cəlb olunub. Rusiyadan da bir qrup istehkamçı bu ərazilərdə fəaliyyətə başlayıb.